zamanı qaytara bilsəydim əgər, sənli günlərimi silib atardım. Bilsəydim sevgimə vermirsən dəyər, dəyər verənini gedib tapardım. Qaydardım yenə gözəl illərə, dəli olub düşdüm yaman dillərə. Qayıdıb geriyə bir xət çəkərdim, səninlə çəkdiyim o şəkillərə. Sevərdim sevəni, xoşbəxt olardım, həsrətdən boşalıb eşqə dolardım. Səni çox sevərək tənha qalınca, məni sevən üçün elçi salardım. Heyif həsr etdiyim aylara ilə, illərim dözməyib gəlibdir dilə. Deyir ki, ay Ömər, yeni həyat qur, sevdiyin çətin ki, insafa gələ. Sənli xatirələrim hərdən bir deyir, Ömər yaz vəfasız üçün bir şeir. Bu şeirin ilə unut sən onu, gedənlər geriyə heç vaxt gəlməyir. Gedənlər geriyə heç vaxt gəlməyir.